Salam, əziz izləyicilər, mən sizə pasiyentimizi təqdim etmək istəyirəm. Bizdə kökücə müalicəsi olub, çox razıdır və istərdim öz təcrübələr sizinlə paylaşsın. Mən Atakişiyeva Adilə Aslan qızı, kökücə ilə əlaqədar olaraq gəlmişəm həkimin yanına. Uzun illərdir ki, ola bilər ki, bir 3 ildir mən ayağımdan çox əziyyət çəkirdim, həddindən artıq. Çox həkimlərin yanına getmişdim. Həm iğnə vurmuşlar, həm də cürbəcür müalicələr düzgün eləməyənlər deyə bilərəm, deyə bilmərəm, bilmirəm. Yaxşı ayağım sağalmamışdı. Ona görə də mən Sevinç xanımla tanış oldum, ünvanını tapdım və onun yanına gəldim. Allah köməyində dursun. Məni kökücə ilə eləyəndən sonra mən indi çox gözəl, çox gözəl demək olar ki, yeriyirəm. Yatıram, dururam, çox əziyyət çəkirdim yatanda, duranda, yeriyəndə məni bura gətirəndə, məni oğlum demək olar ki, əlində gətirmişdi. Ki, mən onu dirsəklənib gəlmişdim qolunda, heç uzana bilmirdim ki, doktor mənim ayağıma baxsın, çox əziyyət çəkirdim. İndi sərbəst olaraq yeriyirəm də, yatıram da, dururam da, bizim həkimimizin sayəsində, Allah ona köməyi olsun. Çox-çox ona minnətdaram, onun gözlərindən öpürəm, əllərindən öpürəm. Çox sağ olun. Siz də əgər artrozdan əziyyət çəkirsinizsə, bunun yeganə yolu kökücə elədir.